Ermənistan Fövqəladə Hallar Nazirliyi Yerevan kafesində baş verən partlayışda zərər çəkənlərin sayı ilə bağlı məlumat yayıb. Dialog TV Ermənistan mətbuatına istinadən xəbər verir ki, yaralıların sayı 8 nəfərə endirilib. Dəqiqləşdirilmiş son məlumatlara görə partlayış nəticəsində əvvəl deyildiyi kimi 9 yox, 8 nəfər yaralanıb. Onların ikisi Ermənistan, üçü Rusiya, üçü isə İran vətəndaşıdır, deyə bəyanatda deyilir. 8 yaşlı Ermənistan vətəndaşlarından başqa bütün zərər çəkənlər yüngül və orta dərəcəli xəsarətlər alıb. Az yaşlıların reanimasiyada ağır vəziyyətdə olduğu deyilir. Gülnar Ələmdar qızı, Dialog TV.